Salam, hər vaxtınız xeyirli olsun. Samız rayonu Zabrat bir qəsəbəsində 6 sotda kupçalı, tam təmirli 4 otaqlı, çox gözəl bağlı bağçalı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Yerləşdiyi yer avtobus dayanacağına yaxın ərazidə yerləşir. Kürsülü qoşadaşla dikilib. Evin hər bir tərəfinə keçmək mümkündür. Çox gözəl bağı bağçası var. Sənət həm torpağın, həm də evin kupçası var. Qiyməti 105 min manatdır. Real alıcılara endirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Qazı suyu işığı var və daimidir. Yerləşdiyi yer hündür yerdir, nəmişlik yoxdur. Daxil oluruq evə. Qeyd etdiyim kimi tam təmirlidir. Abayları vurulub, kombi istilik sistemi quraşdırılıb. Ümumi olaraq 4 otaqdan ibarətdir. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4'ün 3 yarımadır. Satış zamanı mətbəx mebelidir, evdə qalacaq. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6'nın 4'ədir. Bu yataq otağının ölçüsü 4'ün 4 yarımadır. Bu yataq otağı da 4'ün 4 yarımadır. Otaqları genişdir, həm də işıqlıdır. Bu yatağı otağı 5'in 4'ədir. Əlavə hər hansı bir sualınız olsa videonun aşağı hissəsində əlaqə nömrəmiz qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.